Hər birini salamlayıram, məhz abdirinklər, xoş gördük sizləri. Deməli, əziz şakirlər, mən sizə bundan əvvəl video çəkmişdim. O videoda sizə demişdim ki, proqram qurmaq barədə danışmışdıq və bildirmişdim ki, proqramınız çox gözəl olmalıdır ki, yüksək nəticə toplaya biləsiniz. Yəni, düzgün şəkildə, sistemli şəkildə siz proqram qursanız və buna əməl eləsəniz, nəticələrinizdə kəskin şəkildə fərq verəcək. Bununla bağlı bir video idi. Və əziz şakirlər, o videonun demişdim ki, orada öz proqramlarınızı yazın, hazırlıqlarınızı yazın və mən də oradan seçib 3 nəfərə, yəni ən çox demişdim özü də, layiq gələn 3 nəfərə deməli, cədvəl qurmağa çalışacağım. Yəni cədvəl qurmaq deyəndə yəni öz məsləhətlərimi verəcəm. Və təbii ki, bu 3 nəfərlə yox, bunu elə şəkildə izah edəcəm ki, bütün hamı üçün uğurlu olsun da, yəni bütün bu videonu izləyən şəxslərin hər biri artıq bu videodan sonra müəyyən qədər öz proqramlarında dəyişiklik eləyərək nəticələrini yaxşılaşdıra bilərlər. Məsələn, Nuray var idi. Orada ən çox like gələnlərdən biri Nuray idi. Nuray mənim öz şagirdimdir. Yəni, orada yazmışdı və ən çox like gələnlərdəndir. Mənim online şagirdimdir Nuray. Onun cədvəlidir. Bir neçə Nuray var. Yəni, online qoşulan şagirdlər arasında bir neçə Nuray var. Səhv etmirəmsə, bu Nuray, o yaxşı oxuyan Nuray idi. Yəni, A qrupundakı Nuray idi, səhv etmirəmsə. Yəni, inşallah ki, yüksək nəticədə gözləyirik. İndi keçəcəm izahlara. İzahlara keçməmişdən əvvəldə onu bildirim ki, əziz şagirdlər, sınaqlar qrupumuzun artıq 4 qrup açılıbdır. 5-ci qrupda, 5-ci sınaqlar qrupu da 2-3 gün açılacaqdır. Hələ ki, oktyabrda qiymətlər çox cüzidir, amma noyabrda artıq qiymətlər fərqli olacaq. Çoxlu sayda sınaq işləmək istəyənlər, həftədə orada dərslər də keçiləcək, yəni köməkçilərim də keçəcək, çalışan mən özüm də orada dərs də keçəcəm. Qiymətcə çox-çox cüzi miqdardır. Bu nömrəyi yazıb sınaqlara qoşula bilər. Eləcə də təkcə riyaziyyatda yox, Azərbaycanda ingilis dilində sınaq qrupları var. Onlara da qoşula bilərsiniz, mükəmməl sınaqlar işlənir. Bir də yuxarıda onlayn və əyani dərslərimizin nömrələri var. Kim onlayn dərsə qoşulmaq istəsə, buyurub qoşula bilər. Kim də əyaniyə qoşulmaq istəsə, buyurub qoşula bilər. Deməli, gəlin başlayaq. Mən indi burada nədən danışacağım? Bu, şagirdim Nurayın dərs cədvəlidir. Və əslində baxıram ki, necəsə qrup, bakıyorsunuz, hazırlıq vaxtları necədirsə, bir günə iki dənədən çox hazırlıq düşmür. Və üstə gəl, altı bazarı da boş qalıb. Gözəl bir cədvəldir əslində. Deməli, məktəb məsələsini dəqiq bilmirəm indi. Mən indi burada iki cür sizə deyəcəm. Məktəbə gedənlər, məktəbə getməyənlər. Bilirsiniz ki, məzunlarımız var, məktəbə də getmir. Yəni, məktəbə gedənlər var, məktəbə getməyənlər var. Mən burada, indi bu Nurayın cədvəli üzərində, deməli, həm məktəbə gedənlər üçün, həm getməyənlər üçün iki dənə format deyəcəm ki, necə eləmək olar. Məsələn, birinci gəlin danışaq. Tutaq ki, Nuray məktəbə getmir. Nuray məktəbə getmirsə, deməli, necə çalışmalıdır? Bu, onun hazırlıq qrafikidir. İndi biz təbii ki, hazırlıqdan kənar. Deməli, başlayaq nədən? Başlayaq nədən? Birinci gün ingilis dili Azərbaycan dili. Tutaq ki, məktəbə getmirsə, deməli, məktəbə getmirsə, Nuray birinci gün normalda durmalıdır 8 tamamda. İndi bu kimsə biraz tez durur, kimsə biraz gec. Yəni 8-dən çalışın ki, yəni 8, yəni normasıdır da, yəni abituriyentsə 8-də durmalısın. İndi kimsə elə eləyə bilər ki, 7-də də dura bilər, bu problem yoxdur. Əsas amma ən azından 8-də durulmalıdır. 8-də durdusa, o yan bu yan gəldi saat 9-da çatdı, yaxşı. 9-dan düz saat, deməli 1-ə kimi boş olacaq. Çünki orada da günorta yemək məsələsi var. Üstə gəlinsin, hazırlığa getmək məsələsi var. Bunlar hamısı düşünülməlidir təbii ki. Amma 9-dan 1-ə tam boşdur. Da Nuray fikir verirsiniz, 9-dan 1-ə tam boşdur. Bu da neçə saat eləyir? 4 saat tam boşdur. Bu 4 saata nə etməlidir? 4 saata. İndi bu hazırlıq, bu onun hazırlıqlarıdır. Elə bu iki fənni məsələn yaxşıca hərəsinə 2 saat vaxt ayırıb öyrənə bilər. Təbii ki, indi mən burada səbirli olun. Təkcə bu iki fənə elə həmin günü 2 saat vaxt ayırmayacaq hər birinə ayrılıqda.
Ha, bunun 6 bazarı burada boşdur. Bu 2 fənləri 6 bazarda oxuyacaq. Üstəgəl bu 2 fənləri digər günlərdə də oxuyacaq da. Yəni demək istəyirəm ki, mən indi sadəcə deyirəm ki, birinci gün bu 2 fəndir. Məsələn, hərəsinə 2 saat vaxt ayırıb ingilis dilindən 2 saat içərisində sözlər öyrənə bilər. Deməli, bir mətn işləyə bilər. Üstəgəlinsin, deməli, belə deyək ki, indi tutaq ki, yenidirəm, 6 bazar tapşırıqları işləyib, tapşırıq yoxdur, təkrar eləyə bilər ingilis dilini. Listening-ə qulaq asa bilər. Yəni, 2 saat elə bil, məqsəd qoymalıdır ki, 2 saat ingilis dilə məşğul olmalıyam. Məsələn, bu 30 dənə sözü öyrənməliyəm, bu listeninglərə qulaq asmalıyam, bir dənə də mətn işləməliyəm. Bu oldum ingilis dilini və yaxud da hər hansı bir mövzunu təkrar etməlidir. Bu şəkildə ingilis dilini elədi. Və müəllimin o verdiyi dərsi də təkrarladı ki, hazırlıqda bilmədiklərim nələri soruşacam və tam məsuliyyətlə hazırlığa gedəcəm. Eləcə də 2 saat Azərbaycan tarixindən, təbii ki, tarix bir növ əzbərlənməli, öyrənməli şeylərdir. 2 saat hansısa bir mövzunu götürdü, hansısa mövzu deyəndə təkrar edə bilər və yaxud da həmin mövzunu mükəmməlləşdirə bilər. Tarixlə məşğul oldu. Artıq, tutaq ki, 6 bazar boş vaxtlarında təbii ki, ingilis dilini, Azərbaycan tarixini test toplayan testlərin işləməlidir. Çünki 6 bazar tam boşdur. İngilis dilini, Azərbaycan tarixinin testlərin toplunu artıq burada hazır etməlidir. Bu boş vaxtlarında o toplayan bitməlidir ki, artıq birinci gün tezdən, gəldi tezdən elə bil ki, hazırlığa qədər onu təkrarlayacaq sadəcə. Bunları təkrarlayacaq. Yeni mətnlər, yeni sözlər öyrənəcək və listeninglərə qulaq asacaq, Azərbaycan tarixindən də təkrarlayacaq. Və hazırlığa artıq tam mükəmməl şəkildə, yəni hazır şəkildə hazırlığa gedəcək. Yoxsa da yarımçıq yox. Sonra hazırlıqlarla məşğul oldu, artıq təzədən Nuray yenə 6-dan sonra yenə də boş vaxtı var. Özü də çox boş vaxtı var. Özü də 6 saat boş vaxtı var. 6 saat boş vaxtı var. Çünki 6-dan sonra düz saat 12-yə kimi gəlir evə, 12-yə kimi, hətta 1-ə kimi, bu, deməli, Nuray, boş vaxtı var. Deməli, nəyin əməlidir? Həmin o 6 saat ərzində artıq sabahın hazırlıqlarını, bir də üstə gəlinsin, bu 2 fən, bax, bu çox önəmlidir. Hazırlıqdan gedən gün həmin hazırlıq fənlərinə ən azı 1 saat vaxt ayırmalısınız. Bax, o çox önəmlidir. Bax, Nuray nə eləməlidir? Hazırlıqdan getdi, 6 saat vaxtı var. O 6 saatin ən azı 2 saatini bunlara ayırmalıdır. Məsələn, bugün nə öyrəndim mən? Məsələn, 1 saat ayırmalıdır ingilis dilinə ki, həmin o birinci gün burada bir, deməli, birinci gün ingilis dilinə nə ilə məşğul olublar? Müəllim dərsdə nə izah eləyibsə, onun bənzərlərini evdə işləməlidir. Yeni mövzu keçilibsə, o yeni mövzunu öyrənməlidir ki, o isti-isti onu tam öyrənsin. Eləcə də Azərbaycan tarixinə aid. 2 saat ona getməlidir. Yerdə qalır 4 saat, 4 saata da bunlarla məşğul olmalıdır. İndi deyəcəksiniz ki, müəllim, bəs 4 saata bunlarla necə məşğul olsun? Onu qeyd edim ki, sizə 4 saat içərisində bunlarla məşğul olmayacaq, aziz şagirdlər. Axı, bunun 6 bazar boş idi. 6 bazar bunlarla da məşğul olmalıdır. Axı, 6 bazar 2 tam gün deməkdir və 15 saat, 15 saat, 30 saat boş vaxt deməkdir. Yəni, 6-cı gündə 15 saat tam boşdur, hətta 16 saat tam boşdur. Çünki 8 saat yatmaqdırsa, 16 saat tam boşdur. Bu da 16 saat. Yəni, bu da çox böyük vaxtdır. Yəni, çox böyük vaxtdır və bu həmin 3 fənnin bütün toplularını burada bitirə bilər. Çox gözəl də bitirə bilər. Yəni, məsələn, şənbə günü riyaziyyata 2 saat ayırsa, bazar günü də riyaziyyata 2 saat ayırsa, 2 saat, 2 saat, hər gün 2 saat vaxt ayırsa, ən azı deyirəm, hələ 3 saat da ayıra bilər, çünki çox boş vaxtları çoxdur. Hər birinə 2-3 saat, 2-3 saat vaxt ayırsa, demək olar ki, toplunu bitirmiş olacaq. Yerdə qalacaq təkrarlar, o təkrarları da nəyəcək? Təkrarlarda birinci gün, həmin o dediyim 6-dan sonra yenə də bir 2 saat, 1 saat məşğul ola bilər. Yəni, başa düşdünüz, yəni tapşırıqları elə bil topluları burada bitirəcək, topluları burada bitirəcək. Yerdə qalan riyaziyyatın düsturlarıdır, təkrarlarıdır, burada eləyəcək birinci gün. Hətta ikinci gün hazırlıqdan əvvəl də nə qədər boş vaxtı var, fikir verirsiniz əgər. Görün, nə qədər boş vaxtlar var, siz bunları nəzərə alın. Bax, məsələn, ikinci gün.
Əgər məktəbə getmirsə, ikinci gün saat 3-ə kimi boşdur. Saat 3-ə kimi boşdur ikinci gün. Axı saat 3-ə qədər də bunun nə qədər vaxtı var? 9-dan 3-ə qədər də neçə saat vaxt eləyir? 6 saata qədər vaxt, boş vaxt var. Axı həmin o 6 saat ərzində də bu üçü ilə məşğul ola bilər də. Yəni, deməli, birinci gün, deməli nə oldu? Birinci gün dərsdən evə gedəndən sonra 6 saat içərisində yenə bunlarla məşğul oldu, bu üçü ilə məşğul oldu. Hərəsini elə 1 saat yarım vaxt sərf eləyə bilər. Bir də bunlara 1 saat təkrarlaya bilər. Və üstə gəl, ikinci gün saat 3-ə qədər də 6 saat vaxtı var. Yenə bunların hərəsinə 2 saat vaxt sərf eləyə bilər. Eyni zamanda 6 bazar da bunların hərəsinə 2 saat vaxt sərf eləyə bilər. Füsuda da bu qədər məşğul olundan sonra təbii ki, aydın məsələdir. Və sonra hətta burada ədəbiyyatdan çıxandan sonra saat 6-dan 9-a qədər orada da 3 saat vaxtı var. O 3 saatlə da nə eləyə bilər? Həmin o 3 saatda da ədəbiyyatdan çıxan o 3 saat içərisində də riyaziyyatla yenə də 1 saat məşğul ola bilər. Yerdə qalan 2 saati də az dilinə ədəbiyyata sərf edə bilər ki, müəllim həmin gün nələr öyrətdi bizə? Müəllim həmin gün nələr öyrətdi bizə? Yəni, həmin gün keçilən dərs isti-isti, yenə də bunlarla 2 saat məşğul oldu, 1 saat da riyaziyyatla məşğul oldu və təzədən riyaziyyat 11-də bitdi. Yəni, bu mənim onlayn hazırlığımın qrafikidir. Nuray səhv etmirəmsə, hə, onlayn A2 qrupundadır. Bəli, riyaziyyatın güclü qrupundadır, A2 qrupundadır Nuray. 11-də dərsimiz bitəndən sonra ən azı da bir yarım saat 40 dəqiqə, 1 saatda 12-yə qədər də riyaziyyatdan həmin gün keçilənləri nə keçilibsə, onun bənzərlərini işləyə bilər, təkrarlaya bilər. Bu da belə gözəl. Sonra, 3-cü gün. 3-cü gün nə eləyəcək? Təbii ki, 3-cü gün 4-ə qədər boş vaxtı var. Yenə deyirəm, bu məktəbə getməyənlər üçündür. 4-ə qədər boş vaxtı varsa, 4-ə qədər kifayət qədər boş vaxtı, 4-ə qədər deməli nə eləyə bilər? Az tarixi ilə ingiliscə məşğul ola bilər. Və mən burada demişdim də, onsuz da əgər birinci gün bu hazırlıqdan sonra bunların hərəsində 1 saat vaxt ayırsa, buradan nə qədər azaltmış olacaq? Üstəgəl ikinci gündə dərsə qədər və yaxud da dərsdən sonra bunların hərəsində 1 saat vaxt ayıra bilsəydi, burada da bunları azaltmış olacaqdı. Və üçüncü gün artıq 4-ə qədər də nə qədər boş vaxtı var, yenə bu ikisi ilə məşğul olacaq. Eləcə də çox vaxt var əslində, 4-ə qədər təkcə bu ikisi ilə yox, çox vaxt var 4-ə qədər. Orada saat 7 saat vaxtı var. O 7 saatin bu ikisi ilə məşğul olmalıdır, hərəsinə 2 saat ayırmalıdır ən azı. Eləcə də riyaziyyata da 1 saat ayıra bilər və yaxud da digər fənlərdən birinə 1 saat vaxt ayıra bilər. Sonra da saat 7-dən sonra boşdur. 7-dən sonra da təzdən bu iki fənlər, hazırlıq günü olan fənlərlə məşğul olmaq lazımdır. Bax, çoxu bunu düz eləmir. Hazırlıq günü, elə bil, həmin gün hansı hazırlıqlar varsa, ən azı 1 saat vaxt sərf eləməlisiniz həmin dərslərə ki, isti-isti. Çünki çoxu, məsələn, 3-cü gün az tarixinə ingilis dili varsa, çox adam nə inir? So, deyir, da 1-ci gündür, bu qədər vaxtlarım var. 3-cü gün məşğul olmur. Gəlir 6 bazar məşğul olur. 6 bazara qədər də gör neçə gün keçmiş olur və o köhnəlir. Başa düşdünüz. Amma 3-cü gün az tarixi ingilis dilindən gedəndən sonra təzədən bunlarla məşğul olmalıdır. Yəni 1 saat ən azı hərəsindən vaxt sərf eləməlidir. Sonra da keçməlidir az dili ədəbiyyata. Az dili ədəbiyyatı da hərəsindən 1-2 saat vaxt sərf elədi. Üstəgəl 4-cü gündə bunlardan əvvəl saat 3-ə qədər nə qədər vaxtı var. Orada da az dili ədəbiyyatla hərəsinə 2 saat vaxt ayıracaq və üstəgəl yenə vaxtı qaldığına görə yenə də 1 saat tarix, 1 saat riyaziyyat oxuya bilər əlavə. Sonra 6-dan sonra görüb boşdur. 6-dan sonra 6 saat vaxtı var. Həmin o 6 saatin 2 saatin bunlara sərf eləməlidir. Üstə gəlinsin, növbəti gün tarixlə riyaziyyat olduğuna görə 2 saat, 2 saat hərəsinə sərf eləməlidir. Sonra da 5-ci gün tezdən saat 4-ə qədər onun 7 saat vaxtı var. O 7 saat hərəsinə 2 saat vaxt sərf eləməlidir. Üstə gəlinsin, yenə artıq vaxtı qalacaq. O vaxt, artıq vaxtlarda da ingilis dilinə 1 saat, təzdən az dilinə 1 saat vaxt sərf edə bilər. Sonra da 11-dən sonra riyaziyyata yarım saat, 1 saat vaxt sərf eləməlidir. Gəldi 6 bazar boşdur. Artıq 6 bazar boşdursa, məsələn, 6-cı gün 16 saat boş vaxtı var. Hər fənə ən azı 2 saat vaxt sərf edə bilər. Hər fənə ən azı 2 saat və yaxud da 3 saat da vaxt sərf edə bilər.
elə bil 5 fən yoxdur. Hər əsinə 3 saat vaxt sərf eləsə 15 saat eləyir. Elə demək olar ki, bütün hazırlıqları 3 saat içərisində bitirəcək 6-cı gün. Eləcə də bazar günü də hər fənə 3 saat vaxt sərf eləsə, deməli 6 bazar o bütün hamısını öyrənmiş olacaq və hətta təkrar da eləmiş olacaq. Bax, gördünüz nə qədər boş vaxt çıxdı. Düzdür, məktəbə getməyəndə nə qədər boş vaxt olur. Bəs yaxşı, məktəbə gedəndə nə olmalıdır? Məktəbə gedəndə təbii ki, bu biraz vəziyyət dəyişəcək, biraz vaxtlar azalacaq. Amma məktəbdə çalışmaq lazımdır ki, bu dediklərimi məktəbdə eləyəsiniz. Yəni, bu dediklərimi məktəbdə eləyəsiniz, çalışmalısınız. Necə yəni məktəbdə eləməlidir? Tutaq ki, məktəbdə siz birinci qrupsunuzsa, coğrafiya dərsindəsinizsə, siz əlbəttə ki, müəllimdən xahiş eləsəz, yəqin ki, başa düşər, siz 5 aydan sonra imtihan verəcəksiniz və müəllim də sizi başa düşər. Yəni, bütün müəllimlər anlamaz deyil ki. Düzdür, bəzən olur ki, bəziləri tərs olur. Əslində, o düzgün bir şey deyil. Nəzərə almalıdır ki, şagird 5 aydan sonra imtihan verəcək və o həmin o imtihan verən fənləri oxumalıdır. İcazə verməlidir. Siz özünüz də, yəni, öz sinif yoldaşlarınızla boş-boş söhbətlərə yer ayırmayıb, bir kənara çəkilib, öz riyaziyyatınızla, ingilis dilinə məşğul ola bilərsiniz ən azından. Ən azından yox, yəni ümumiyyətlə məşğul olmalısınız. Yüksək nəticə toplamaq istəyənlər belə eləməlidir. Çünki yəni məktəb onsuz da nə qədər vaxt alır, çalışmaq lazımdır ki, o vaxtlar boşa getməsin, məktəbdə o öyrənilsin. Bax, bu şəkildə biz hazırlaşa bilərik. Bu şəkildə hazırlaşa bilərik, əziz şagirdlər. Gördünüz nə qədər boş vaxt çıxdı. Sonra növbəti məsələn orada daha çox layiq gələnlərdən biri hacı idi. Deməli, hacıda məsələn birinci gün saat Bir dənə hazırlıq var cəmi. Gör, nə qədər boş vaxtı var. İndi yenə deyirəm, məktəbə tutaq ki, gedirsə, məktəbdən gələndən sonra yenə 1-dən sonra nə qədər vaxtı var? 1-dən 4-ə qədər 3 saat vaxtı var, 4 saat vaxtı var. İndi məktəbə gedirsə, məktəbdə məsələn, tarix oxumalıdır. Hansısa fəndə, hansısa dərsdə tarixi götürüb təkrarlaya bilər. Yəni, bu dərsi təkrarlaya bilər. Sonra da 1-dən 3-ə qədər, 1-dən 4-ə qədər yenə boşdur, yenə tarixlə məşğul ola bilər və hətta riyaziyyatla da bir yarım saat, bir saat məşğul ola bilər. Saat 6-dan sonra boşdursa, 6 saat boş vaxtı var. O 6 saatın, 2-3 saatın riyaziyyata, 2-3 saatın Azərbaycan dilinə ayrılmalıdır və üstə gəl vaxt eləməlidir, tarixə də bir yarım saat, bir saat tarixlə də məşğul olmalıdır ki, o dərs, keçilən dərs mükəmməl olsun. Sonra ikinci gün riyaziyyat. İkinci gün gəlir, saat 4-ə qədər boşdur. 4-ə qədər, yenə deyirəm, məktəbə gedirsə, Məktəbdə də məşğul olmalıdır, ən azından hər ikisindən məktəbdə də məşğul olmalıdır. Məktəbə getmirsə nə gözəl, gör nə qədər boş vaxtı var, 4-ə qədər, yəni çox vaxtı var. Və məktəbdən gələndən sonra məktəbdən gəldisə, saat 4-ə qədər yenə riyaziyyatla azdır ilə hər əsinə 1 saat, 2 saat vaxt sərf eləməlidir. Sonra da, deməli, saat 8-dən sonra isə 4 saat vaxtı var, o 4 saat içərisində. Çalışmalıdır. Bunların hər əsinə ən azı 1 saat vaxt sərf eləsin. Çünki hər əsinə 1 saat vaxt sərf eləsə, çünki yeni keçili baxın, yeni keçilənlərlə 1 saat məşğul olmalıdır. Sonra da 2 saat vaxtı qalacaq, 2 saat coğrafiya ilə məşğul olmalıdır. Sonra 3-cü gün görürsünüz, 5-ə qədər boşdur. Məktəbə getmirsə, ümumiyyətlə nə qədər vaxtı var? Məktəbə gedirsə, yenə də vaxtı var. Yəni, da məktəbə gedirsə, məktəbdən gəldisə saat 1-də, 1-dən 5-ə qədər 3-4 saat boş vaxtı var. O 3-4 saat ərzində yenə coğrafiya ilə məşğul ola bilər. Üstə gəlinsin. Tarix və yaxud da ingilis dili ilə məşğul ola bilər. Yəni, təkcə coğrafiya ilə yox. Saat 7-dən sonra da nə eləməlidir? 7-dən sonra da 4-5 saat vaxtı varsa, nə eləməlidir? 2 saatin tarixə ayırmalıdır, ən azı 2 saat tarixə ayırmalıdır və yerdə qalan 1 saati da coğrafiya, hətta yerdə qalan 1 saati da riyaziyyata sərf edə bilər. Sonra 4-cü gün gəldi tarix, 4-ə qədər yenə boşdur, 4-ə qədər deməli, Tarixlə məşğul olmalıdır, ən azı 2 saat. Bir də Azərbaycan dili və ingilis dilindən də hər əsində 1 saat vaxt ayırmalıdır. Sonra təzədən saat 6-dan sonra boşdur. 6-dan sonra boş olduğuna görə nə eləməlidir? 6 saat vaxtı var, hər əsində 2 saat vaxt ayırmalıdır Azərbaycan dili və ingilis dili. Üstəgəl tarixə 1 saat vaxt ayırmalıdır. Və yenə də vaxtı varsa 1 saat da riyaziyyatla məşğul olmalıdır. Sonra 5-ci gün gördüyünüz kimi... Bir dəqiqə, 5-ci gün burada qarışıq düşüb. Çox güman burada, bir dəqiqə, bu, baxın. Mən skrin eləmişdim onların hamısını. Deyəcəm, sizə hacı idi də bu, hə? Neçənci gündür bu? 4-cü gün. 4-cü gün, 5-ci gün. 4-cü gün, tarix,
Dördüncü gün bir dənə tarixdir. Beşinci gün, bir dəqiqə, dönün tarix. Ha, düzdür də, düzdür. Deməli, beşinci gün bu ikisi iləndir. Bu beşinci gün budur. Ha, bu dördüncü gün təkcə budur, beşinci gün bu ikisinə aiddir. Onda dördüncü gün, dördüncü gün, dördüncü gün. Dördə qədər, dördə qədər. İki saat tarixlə məşğul olmalıdır. Çalışmalıdır ki, bir saat, bir saat da bunları sərf eləsin. Altıdan sonra isə boş olduğuna görə altı saat boş vaxtı var. Bunların hərəsindən iki saat vaxt ayırmalıdır. Bir saat tarixə, bir saat da riyaziyyətə ayırmalıdır. Beşinci gün, indi məktəbə getmirsə, 12-yə qədər bunların hərəsindən iki saat vaxt ayırmalıdır. Üstə gəl, 2-nin yarısından 6-ya qədər nə qədər boş vaxtı var. O boş vaxt ərzində neyin əməlidir? İngilis dilinə 1-2 saat vaxt sərf eləməlidir. Üstə gəl, Azərbaycan dilinə 2 saat vaxt sərf eləməlidir. Boş vaxtı varsa, coğrafiyaya 2 saat vaxt sərf eləməlidir. Üstə gəl, saat 8-dən sonra 4 saat vaxtı var. 2 saat coğrafiyaya sərf eləməlidir. 1 saat riyaziyyətə, yəni 2 saat riyaziyyətə sərf eləməlidir. Sonra coğrafiya gəlir. Sonra 6-cı gün gəlir. 6-cı gün tezdən məktəbi də yoxdur. Ümumiyyətlə 5-ə qədər boşdur. 5-ə qədər nə etməlidir? 2 saat coğrafiya ilə, 2 saat riyaziyyatla məşğul olmalıdır. 2 saat ingilis dilinə məşğul olmalıdır. Vaxt varsa Azərbaycan dilinə məşğul olmalıdır. Sonra da hazırlıqdan gələndən sonra 7-dən sonra tam boşdur. 7-dən sonra boş olduğuna görə deməli nə etməlidir? Bazar günü. Bazar günü 2 dənə hazırlığı var. Bazar gününün bunların hərəsindən 2 saat vaxt sərf eləməlidir. Üstəgəl coğrafiya həmin gün olduğuna görə 1 saat da coğrafiya sərf eləməlidir. Və bazar günü gəlir. Burada getdi ingilis dilinə. Çalışmalıdır 9-dan tez durub ingilis dilini 1 saat təkrarlasın. Sözləri, sözləri, lüğəti, listeningi. Sonra da ingilis dilindən gələndən sonra riyaziyyatdır. Riyaziyyatdan sonra 12-dən sonra tam boşdur. 12-dən sonra 12 saat vaxtı var. 12 saat ərzində də bunların hərəsinə yenə 2 saat vaxt sərf eləməlidir. Sonra da keçməlidir tarixə 2 saat vaxt sərf eləməlidir. Və yenə də vaxtı varsa digərlərinə. Başa düşdünüz? Deməli, bir an belə boşluq buraxmamalıdır. Gör nə qədər vaxt çatdırmaq olur. Məktəbə getməyəndə ümumiyyətlə boş vaxt çoxdur. Məktəbə gedirsə yenə də görürsünüz. Yəni, bunlar çox önəmlidir. Yəni, çoxu elə, məsələn, çoxu düşünür ki, burada məsələn, ingilis dilində 12-dədirsə, bu adam 12-yə qədər çoxu heç məşğul olmur. Saat 9-da 10-da durur, o yana aşır, bu yana aşır, yarım saat məşğul olur ingilis dilinə, sonra gedir hazırlığa. Belə gör nə qədər vaxt itirmiş olursunuz. Çox böyük vaxt itirmiş olursunuz. Və bu da çox düzgün deyil. Amma gör nizamlı şəkildə eləyəndə nə qədər olur. İndi bunu da deyim. Sabit Ramazanov, mənim öz, bu da mənim şagirdimdir Sabit. Bizim A qrupunun şagirdidir. Yenə deyirəm, öz şagirdlərimin cədvəlini düzəltmirəm. Sadəcə orada komment yazılmışdı və ən çox like gələnlər idi. Yəni təsadüfən ikisi mənim öz online şagirdim idi ona görə. Və əslində mən burada ümumi danışıram da, yəni özünüz üçün artıq tutacaqsız temanı ki, necə cədvəl qurub. Sabit mənim A qrupumun şagirdidir və təkcə riyaziyyatdan yox, Azərbaycan dilində də bizim yanımıza gəlir, Sadiq müəllimə gedir hazırqa. Və digər fənlərdən bilmirəm dəqiq. İnşallah Sabitdən yüksək nəticə gözləyirik. 650 plus nəticə gözləyirik. Yaxında çağıracam, video da çəkəcək ondan. İnşallah yaxşı olar. Deməli, Sabit elə bir ümumi yazıb bu dolu vaxtlarında. Sabit tutaq ki, məktəbə getmirsə, bura qədər boşdur. Bura qədər deməli, nə edə bilər? Bura qədər, indi burada yazmayıb da hansı hazırlıqda. Bura qədər həmin burada olan iki hazırlıqla 2 saat məşğul ola bilər. Fənlərin adlarını yazmayıb, ona görə bilmirəm. 2 saat bunların hərəsi ilə məşğul ola bilər. Yəni, birinci gün 2 saat bu vaxta qədər bunlarla məşğul ola bilər. Və buradan hazırlıqdan çıxandan sonra isə, deməli, buradan hazırlıqdan çıxandan sonra isə sabahın hazırlıqlarını hərəsinə 2 saat vaxt sərf eləməlidir. Üstə gəlinsin, birinci gün keçilən dərslərin hərəsində 1 saat vaxt sərf edib təkrar eləməlidir. Burada nə qədər çox vaxt alır? Mənə maraqlıdır ki, hər gün çox vaxtı gedir Sabitin. Burada fənləri yazmayıb, amma burada çox vaxt gedir məsələn. Sonra ikinci gün nə etməlidir? İkinci gün burada hazırlıqdan gələndən sonra
İndi hazırlığa qədər də bunun vaxtı varsa, hazırlığa qədər vaxtı varsa yenə də ikinci günün dərslərini hər əsində 2 saat vaxt ayırmalıdır, elə çalışmalıdır, üçüncü günə də vaxt ayırsın. Buradan hazırlıqdan qaydandan sonra hər əsində yenə də 2 saat vaxt sərf eləməlidir, üçüncü gün üçün. Buna vaxt sərf eləməlidir. Sonra tutaq ki, üçüncü gün oldu, 13.45-ə qədər yenə bu iki fənnin hər əsində 2 saat vaxt sərf eləməlidir. Və 11-dən sonra isə düzdür, vaxt az qalır, amma vaxt az qalsa belə çalışmalıdır ki, sabahın hazırlığına ən azı 2 saat vaxt sərf eləsin. Sonra 14-15-ə qədər yenə kifayət qədər vaxt var. Orada da bu fənlərə 2 saat vaxt ayırmalıdır hər birinə. 19-15-dən sonra 5-ci gün. 5-ci gün nə işlə məşğul olmalıdır? 5-ci gün 13-45-ə qədər 2 saat hərəsi ilə məşğul olmalıdır. 19-15-dən sonra 6-cı gün hərəsi ilə 2 saat vaxt sərf eləməlidir. Amma hər bir gün isə, özündən əvvəlki ilə məşğul olmalıdır. Biraz sabitin qrafiki ağır qrafiklərdir. Yəni, demək olar ki, hər gün 2-3 hazırlıq var. Maraqlıdır, niyə belə? Çünki geniş yazmamışdı orada ona görə. Bu videonun altında açıqlamasını yazarsın. Deməli, bazar günü də boşdursa, bazar günü də hər bir fənnə 3 saat vaxt ayırmalıdır. Əziz şagirdlər, indi ümumiləşdirirəm. Burada məsələn yazılmayıb. Burada məsələn rahat yazılıb da hamısı görsənir. Bax, məsələ nədir? Məsələ odur ki, boş vaxt itirməmək. Həm tezdənlə, həm axşam boş vaxt itirmirsiniz. Hazırlıqlar arasında boş vaxt itirmirsiniz. Hazırlıqların arasında belə dərs oxumaq lazımdır. Boş vaxt qətiyyən olmaz. İndi mən burada ümumi danışdım. Təbii ki, hər bir şagird özü-özü üçün ən gözəl proqramı qura bilər. Çünki siz özünüz, öz sisteminizi məndən yaxşı bilirsiniz. 100 min dənə şagird var, mən burada durub hamıya qrafik qura bilmərəm. Özünüz məndən yaxşı qrafik quracaqsınız özünüz üçün. Bir dənə əsas lazımdır ki, disiplinli olmaq, buna hər gün əməl eləmək lazımdır. Qrafik qırmaq boş şeydir, yəni necə? Qrafik qurduq, buna əməl eləmək lazımdır. Yəni, gəlin burada 100 min nəfərin hamısından qrafik quraq. Bu demək deyək ki, onların 100 minin hamısı gedəcək, 600-ü keçəcəklər. Əlbəttə ki, yox. Deməli, əsas qrafik qurmaq yox, əsas ona əməl eləmək lazımdır. Yəni, o qrafiklə düzgün əməl eləməlisiniz. Və bunu da özünüz ən yaxşı. Hər bir hazırlığınızın vaxtlarını bilirsiniz. Məsələn, burada göstərdiyim kimi, boş vaxt itirməmək lazımdır. Həm tezdənlə, həm axşamdan, həm ortalıqlarda. Boş vaxt tapan kimi söz öyrənin ingilis dilindən, riyaziyyatdan düsturları öyrənin. Yəni, qısa boşluqlar varsa, məsələn, bəziləri olur ki, qısa boşluqlar var, yarım saat, bir saat. O çox önəmlidir. Orada siz düstur öyrənə bilərsiniz. Listening, yarım saat boş vaxtın var, götür listeninglərə qulaq as. Nə bilim, riyaziyyatdan düsturları təkrarla. İngilis dilindən, lüğətdən sözləri təkrar. Azərbaycan dilindən sözlər vardır orada da, onları öyrən. Bir saat vaxtın var yenə. Yəni, da demək ki, yarım saat, bir saat vaxtın var. Bax, çoxu görürəm ki, onu itirir. Görür ki, yəni, yarım saat, bir saat vaxtın var, itirir. Avtobusdasan, avtobusda bir saat oturub, deməli, boş vaxt itirincə, yenə də həmin söhbətləri deyirəm. Yenə də o bir saat ərzində, tutaq ki, naşnikin varsa, listeningə qulaq as. Sonra lüğət təkrarla, düstur təkrarla, tarixdən oxuya bilərsən nə isə. Niyə ki, o avtobusda bir saat vaxtı sən itirməlisən? Deməli, boş vaxt çoxdur da. Niyə görə siz deyirsiniz ki, vaxtım yoxdur? Çünki yenə deyirəm, avtobusda oturursunuz, telefonla oynayırsınız, bir saat belə getdi. Hazırlığa gəlirsiniz, hazırlığın arasında bir saat boş vaxtsa, uşaqlarına söhbət edirsiniz, bir saat belə getdi boş yerə. Axşam evə gedirsiniz, televizor, telefon, bir saat belə getdi. Səhər tezdən gec durursunuz və yaxud da mənasız işlərlə məşğul olursunuz, bir saat belə getdi. Boş yerə 4-5 saat getdi. Elə hər gün 4-5 saat boş getdisə, əlbəttə ki, nəticə yaxşı olmayacaq. Amma siz hər gün o 4-5 saatı düzgün dəyərləndirib məşğul olsaydınız, düsturları öyrənsəydiniz, listeninglə məşğul olsaydınız, deməli, lüğət əzbərləsəydiniz və yaxud tarixdən, coğrafiyadan, informatikadan nə isə məşğul olsaq da, o 4-5 saat içərisində hər əsində bir vaxt ayırsaydıq, gör sizdən də güclüsü olardı mı? Yox. Yəni, ən güclü elə siz olardınız. Bax, bu cür boş-boş vaxtlar sərf edirsiniz. Yəni, inan ki, vaxt istəsəz, vaxtdan çox vaxt var. Bir dənə məqsəd olmalıdır, disiplin olmalıdır və buna hər gün əməlləməlisiniz. Bəziləri olur ki, bir həftə əməl eləyir buna,
getdi. 3 ay məşğul olmur. Olmaz. Yəni hər gün imtahan günləkən bunlarla məşğul olmaz. Mən də əlimdən gələn dəstək sizlər üçün edəcəm inşallah. Yaxşı da olacaq. Ümid edirəm və əlimdən gələn köməkliklə sizlər üçün edəcəm. Dediyim kimi çoxluca sınaqlar işləmək istəyənlər bizim sınaqlar qrupuna qoşula bilər. Eləcə də onlayn və əyani dərslərə də qoşula bilərsiniz. Sağ olun, salamat qalın.